Salam, hər vaxtınız xeyir olsun, əziz Kanal 3 izləyicilər. İstanbuldan növbəti canlı bağlantısını sizə təqdim edirik. Yayımız davam edir. Vəd etdiyimiz kimi, harda olsaq, canlı yayımız saat 21-də sizinlə olacaq, bərabər olacaq və ölkə gündəmini, beynəlxalq gündəmi, millətimizin qayğılarını hər zaman dilə gətirməyi öz borcumuz bilirik, harada olmağımızdan asılı olmayaraq. Bugünkü canlı bağlantımızda Ədalət Partiyası sədrinin müavini doktor Mütəllim Rəhimli bizim deməli canlı bağlantımızdadır. Mütəllim bəy, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir, Rüfət bəy, xoş gördük. Çox təşəkkür edirəm. Mütəllim bəy həm ali məktəbdə müəllimdir, dosentdir, həm də siyasi fəaliyyətlə aktiv məşğul olan birisidir. Amma hamısının önəmlisi budur ki, hər birindən önəmli. Mütəllim bəy çox vicdanlı vətəndaş kimi hər zaman bizim efirimizdən ölkə problemləri ilə bağlı fikirlərini açıqlayıb. Bugün də öz ənənəmizə davam edirik. Nə baş verir ölkəmizdə? Niyə bahalaşma oldu? Niyə bahalaşma davam edir? Zaten bahalaşma günü bundan bağlı sizin bir sərt açıqlamanız da olmuşdu. Niyə hakimiyyət bu qədər xalqın rifahına yönelen hareketler edilir. Niye hakimiyet halkın güzaranını daha da yaxşılaşdırmaq əvəzinə onu daha da problemli duruma sürükləyir? Siz necə düşünürsünüz, hörmətli Mütəllim bəy? İzləyicilərin xahiş edirəm ki, proqramımız Kanal 3 efirindən, Baku FM kanalından və Facebook səhifəmizdən canlı təqdim olunur. Sizə lütfən bəyənin, paylaşın ki, daha geniş auditoriyaya fikirlərimiz çata bilsin. Təşəkkür edirəm, Rüfət bəy. Təşəkkür edirəm. Əvvəl onu qeyd edeyim ki, həqiqətən Azərbaycanda bahalaşma prosesi təkcə hökumətin ayrı-ayrı sahələrdə qiymətləri, xüsusilə də kommunal sahədə və yaxud da yanacağın qiymətinin qaldırması ilə yekunlaşmış, bitmir. Çox təəssüf ki, artıq bir il əvvəlki ilə müqayisə edəndə biz ərzaq məhsullarının iki dəfəyə yaxın qiymətinin qalxmasını şahid oluruq. Ya ölkədə iqtisadi siyasət iflasa uğrayıb, artıq hökumət bunu etiraf edəməlidir və yaxud da hökumətin bilərəkdən xalqla arasında uçurum yaratmağa çalışan qüvvələr var və yaxud da hökumət üçüncü variant ondan ibarətdir ki, xalqın güzəranından xəbərsizdir və yalnız özü üçün yaşayır. Məsələ bundan ibarətdir ki, təbii ki, biz qalib ölkənin artıq vətəndaşları kimi təqdim olunuruq. Düzdür, bunun özü də bir qədər mübahisəlidir. Biz hələlik tam olaraq ərazilərimizi işğaldan azad etmişikmi, yoxsa etməmişikmi, bunu hansı səviyyədə Azərbaycanın xüsusilə hakimiyyətin qələbəsi kimi təqdim eləmək mümkündür. Bu ayrıca bir polemikanın mövzusudur. Amma əgər hakimiyyət təqdim edirsə, biz qalib bir ölkənin vətəndaşıyıq və qalib ölkənin vətəndaşlarına qarşı bu cür münasibət hesab edirəm ki, heç uyğun deyil. Məsələ bundan ibarətdir ki, hökumət dəfələrlə bəyan edib ki, Azərbaycan sosial yönümlü siyasət həyata keçirir. Və bu sosial yönümlü siyasətin əsas mahiyyəti bundan ibarətdir ki, dövlət vətəndaşlara sosial qayğı göstərir və onların ehtiyaclarını qarşılamağa çalışır. Amma biz praktik həyatda bunun tamamilə əksini görürük. Məsələ bundan ibarətdir ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi bilavasitə bu siyasəti ən yaxından təqib edən və həyata keçirən bir qurum rolunu oynamalıdır. Amma biz nazirliyin apardığı işlərin təhlilində nəyi görürük? Azərbaycanda son bir il ərzində, ən azı bir il ərzində və bu biraz birini də o yana keçir, çoxsaylı insanların aldığı pensiyalar, əlillik dərəcəsinə görə, sağlamlıq dərəcəsinə görə aldığı pensiyalar dayandırılıb. Və bunu da nazirlik bu cür əsaslandırır ki, yenidən həmin şəxslərin əlillik dərəcələri müəyyən olması üçün komissiyadan keçdikdə bu təsdiqini tapmır və belə çıxır ki, bu insanlar əvvəllər saxta yollarla əlillik dərəcəsi alırlar. Bilirsiniz, hakimiyyətin, dövlətin digər qurumlardan, şirkətlərdən, özəl qurumlardan, ayrı-ayrı kollektivlərdən fərqi ondan ibarətdir ki, dövlətdə bir varislik və nəmrəlik prinsipi olmalıdır. Hətta digərlərində olmalıdır, amma dövlətdə bu daha çox gözlənməlidir. Əgər
dövlət qurumu bir səhvə yol veribsə, bunun cavabdehi həmin dövlət qurumudur. Deməli, burada korrupsiya və rüşvətxorluq halı baş verir. Bu insanlar ikinci və üçüncü dərəcə əlillik qrupu alıblarsa, bunun məsuliyyəti də məhz Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyidir. Artıq vətəndaş üçün əhəmiyyət kəsb eləmir. Nazir vəzifəsini kim yerinə yetirir? Vətəndaş üçün onun cibinə gələn məbləğ maraqlıdır. Və əgər dövlət bu ənənəni qorumursa, təbii ki, dövlətə qarşı münasibət və dövlətin güvəni vətəndaşın gözündə aşağı düşür. Bu məsələnin bir tərəfi. İkinci bir tərəfdən biz bilirik ki, 50 dərəcəsinin alınması təbii ki, Azərbaycanda bir hansısa məbləğdə rüşvət müqabilində olur. Necə olur ki, ikinci, üçüncü qrup 50 dərəcəsi alanlar 50 dərəcəsi ləğv olunur, amma birinci qrupda ləğv olmur. Bu ömürlükdür. Çünki sonradan heç bir tibbi ekspert komissiyasından keçmir. Amma biz bilirik ki, hətta vətəndaşa eyni münasibət göstərilsə belə, birinci qrupda da belə şəxslər var. Deməli, daha kasıb olanlar və daha çox rüşvət verib birinci qrup ala bilməyən vətəndaşlar, hansı ki, ikinci, üçüncü qrupda qalıblar, onlara daha çox zülüm olur. Nisbətən imkanlar ki, daha çox rüşvət verməyə imkanları çatıb, onlar artıq yenə də o pensiyanı alırlar. Bu məsələn bu tərəfi. Görürsün, nə qədər böyük ədalətsizlik. Və bir mənalı şəkildə Azərbaycan cəmiyyətində bu qədər etiraz var, bu qədər sosial şəbəkədə yazırlar, bu qədər mediada yazırlar. Necə ola bilər ki, xalqın bu səsi hakimiyyətə çatmır? Hətta mən deyim ki, hakimiyyətin səhvi ucubatından bu insanlara bu pensiya verilir. Bu o qədər də böyük deyil, 100-150 manat civarındadır. Və bunu bundan sonra da hakimiyyət bir jest eləməli idi. Açıq deməli idi ki, bizim nazirlik hər hansı bir qara yollar müqabilində vətəndaşa bu cür pensiyaları kəsib, amma biz bilirik ki, burada çox saylı qanunsuzluqlar var, amma dövlət olaraq biz bu jest edirik və bu insanlara bundan sonra da bu pensiya ödəniləcək. Çünki vaxtı ilə sən bu vətəndaşın cibinə girib ondan rüşvət almışsan və bu rüşvət müqabilində bu 50 dərəcəsini vermişsin. Biz hamımız Azərbaycanda yaşayırıq və bu hamıya aydındır. Bu məsələn bu tərəf. Və biz hakimiyyətdən bunu gözləyirik. Bu vətəndaşın pandemiyadan dönəmində işsizlik kütləvi şəkildə artıq bir tərəfdən də vətəndaşın cibinə girmək doğru deyil. Və onun hər hansı bir yolla əldə eləməyə çalışdığı 5 manatı da onun əlindən almaq hesab edirəm ki, vətəndaşa qarşı artıq bir ayrı seçkilik siyasətidir. Digər tərəfdən biz son günlər gördük, qazın qiyməti qalxır, limit aşağı salınmaqla, elektrik enerjisinin o cümlədən, benzinin qiyməti bir qədər əvvəl qalxdı. Yaxşı, sual verilir, əgər biz deyiriksə ki, Azərbaycan neft ölkəsidir və son günlərə Azərbaycan neftinin də qiyməti qalxıb və 60 dollardan yuxarıdır və üstəlik də Azərbaycan artıq qaz ixracatçısı olan bir ölkəyə çevrilib. Və Azərbaycanda elektrik enerjisinin 80%-i qaz hesabını alır, qaz yanacağından istifadə olunmaq. Üzr istəyirəm, Mütəlim bəy. Azərbaycan Azerlight nefti sırağa günkü mən məlumata görə 79 dollara çatmışdı, səhv etmirəmsə. Yəni, ona görə büdcədə isə 35 dollardır. Bunu mən qeyd etməyə borc bildim. Yəni, bugün, bu qədər fərqdir. Yəni, bugünkü məlumata görə Azərbaycan nefti 2 dollarda aşağı düşür. Yəni, bu da 60 dolların üzərində deməkdir. Və 2 qat baha satır Azərbaycan. Yəni, üstəlik qaz ixracatçısına çevrilir. Və dediyim kimi, elektrik enerjisinin 80%-i də qaz hesabını əldə olunur. Digər su elektrik stansiyaları var. Və bu qaz da, bu neft də hansısa bir ailənin və ya hansısa bir qrupun deyil, hakimiyyətdə olanların deyil, təkcə iqtidarın deyil. Bu təbii sərvətdir və bu təbii sərvət də Azərbaycan xalqına məxsusdur. Və bu təbii sərvətdən də Azərbaycan xalqının hər bir vətəndaşına pay düşməlidir. Və necə olur ki, bu təbii sərvət nəticəsində ortaya çıxan bütün məhsullar vətəndaşa 2-3 qat bahasına satılır. Hətta biz, Azərbaycan hakimiyyəti İranı bəyənmir. İrana çox saylı ittihamlar olur, zaman-zaman konfliktlər yaşayır, ayrı-ayrı Ərəb ölkələri. Hətta bizim ölkədə bəzən onlara isteza ilə baxırlar ki, antidemokratik bir rejimlər var, güya bizdə demokratik rejimdir. Bu ölkələr təbii sərvətlərindən vətəndaşlarına pay ayrılırlar. İranın özündə siz olmuşsunuz Rüfət bəy, bu barədə bir dəfə də söhbətimiz oldu. Hər bir vətəndaşa aylıq endirimli qiymətlə benzin satılır. Bizdə necə olur ki, yaxşı, bu elektrik enerjisi qazdan alınırsa, qazdan limit vermirsən, pay vermirsən, benzindən vermirsən, ondan ortaya çıxan məhsullardan belə güzəşt eləmirsən və qiyməti artıqlaması ilə
təyin edərək vətəndaşa satırsan. Azərbaycan vətəndaşında sual yaranır. Necə olur ki, erməni kilsəsinə qazı pulsuz verirsən, amma Azərbaycan vətəndaşına torpağı uğrunda canını verən qaziya, şəhid ailəsinə qazın qiymətini iki dəfə qaldırırsan. Səbəb nədən ibarət? Bu haqlı suala hesab edirəm ki, hakimiyyət məmurları cavab verməlidir. Və mən bir mənalı şəkildə deyirəm. İndi burada bəzi şəxslər var ki, hakimiyyətə də xoş getmək üçün Tarif Şurasını hədəf seçirlər. Burada Tarif Şurası heç nəyi həll eləmir. Tarif Şurası heç nəyi həll eləmir. Sadəcə oradakı insanlar da öz vicdan, əllərini vicdanlarının üzərinə qoyaraq bəyan eləməlidirlər ki, gücsüzdürlər. Amma onlara olan sifarişi də hesab edirəm yerinə yetirməməlidirlər. Vicdanlı məmur bunu da yerinə yetirməməlidir. Yəni, xalqa qarşı getməməlidir. Təbii ki, bu hakimiyyətin ən yüksək dairələrində hesablanmış bir məsələdir. Və bununla da Azərbaycan büdcəsi barədə deyilənlər hesab edirəm ki, mifdən başqa bir şey deyil. Necə olur ki, bir müddət əvvəl suyun qiymətini iki dəfə qaldırırsan. Və məsələ bundan ibarət ki, İsrail öz ölkəsi üçün şirin su alır xarici ölkələrdən, o cümlədən Türkiyədən də alır. Amma Azərbaycanda bu təbii sərvət var. Və bu təbii sərvəti də vaxtı ilə sən hakimiyyət çəkməmsən. Bunu əsrin əvvəllərində, 20-ci əsrin əvvəllərində hətta Azərbaycan Rusiya İmperiyasının tərkibində olan da Azərbaycanlı milyonerlərlə birlikdə belə deyək ki, Peterburqun himayəsi altında Bakıya su çəkilib və təbii axarınla gəlir. Qəbələ su kəməri çəkildi və bu su kəməri də Azərbaycan xalqının cibindən oğurlanan milyonlarla vəsait hesabına gətirildi. Yaxşı, bu təbii axarınla gəlirsə və üstəlik də həmin pul vətəndaşın cibindən çıxarılaraq o su çəkilibsə, sən bu suyu nəyə görə vətəndaşa baha satmalısan? Səbəb nədən ibarətdir? Qazın qiymətinin və suyun qiymətinin qalxması ilə bağlı o qədər gülüncə argument deyirlər ki, insan dəhşətə gəlir. İnsan həqiqətən dəhşətə gəlir. Qazın qiyməti qaldırılanda Tarif Şurasından bir məmur çıxarıblar ora. Siz təsəvvür edin, bu məmuru ekrana çıxarıb danışdırmağın özü belə cinayət. Bu deyir ki, biz qazlaşdırma ilə bağlı vəziyyəti xeyli yaxşılaşdırmışıq. Artıq ölkənin 90%-i, 90%-dən də yuxarı qazlaşdırılıb və buna görə də bizim xərclərimiz çox çıxıb. Birinci, bu yalandır. Bu, həqiqətən yalandır ki, ölkənin 90%-i qazlaşdırılıb. Bu tamamilə yalandır. Birinci bir sual deyim. Azərbaycan rayonlarından yəqin tamaşaçılar arasında da yaşayanlar var və onlar o kəndlərin qazlaşdırılma məsələsinə münasibətini bilirlər. Şəxsən mənim yaşadığım kənd, anadan olduğum kənd qazlaşdırılmayıb. Qonşu kəndlərdə o cümlədən. Yəni, mən bu yaxınlarda sosial şəbəkələri izləyirdim. Yardımlıda da, Lerikdə də, belə kəndlərin sayı, Gədəbəydə də həddən artıq çox olduğu bildirilir. İkinci bir tərəfdən, sən əgər bizim ərazinin 90% qazlaşdırılmasını bəyan edirsənsə, bəs Qarabağ Azərbaycan hesab eləmirsən onu. Bura Azərbaycan ərazisi deyil. Bu, oradakı şəhərlər, kəndlər bizimki deyilmi? Bu sual ortaya çıxır. İkinci bir tərəfdən, əgər sən qazı daha geniş şarenada satırsansə, deməli, daha çox pul gəlir sənə. Bu, qiymətin qaldırılması üçün əsas ola bilməz. Heç əsas ola bilməz. Çünki daha çox məhsul satdıqca biz bunu görmüşük, marketoloq da belədir, marketing də belədir. Artıq məhsulun qiyməti aşağı salınmalıdır. Əgər qazı, elektrik enerjisini, suyu daha çox ərazilərdə istifadə olunursa və daha çox abonent bundan istifadə edərək pul ödəyirsə, təbii ki, bunun qiyməti aşağı düşməlidir. Bəs nəyə görə deyil? Çox maraqlıdır. Burada bir sual ortaya çıxır. Üzr istəyirəm. Fikrinizi daha doğrusu gücləndirməkdən ötürü bu sualı soruşmaq istəyirəm. Hakimiyyətin bəzi, belə deyək də, ekspertləri dırnaq içində və yaxud da parlamentdə və yaxud da ekran qarşısında o jurnalist ən öncə, hər şeydən öncə bir əlini vicdanının üstünə qoyub danışmalıdır. Yalan danışmaq çox çətindir. İstər jurnalist olsun, istər siyasətçi olsun, fərqi. Amma hər kəs o yalanı danışmaz. Necə ki, hər kəs hər çörəyi yiyə bilmir. Bu hakimiyyət bu bağlaşmaya gedib və onu əsaslandırmağa çalışırlar. Amma bu sualı verən yoxdur ki, əcəba bu
məcburiyyət idi mi hakimiyyət üçün? Yəni bundan başqa yolumuz yoxdur. Bahalaşdırma olmasa o mənim yaxşı xatirimdədir. 600 milyon ölkə büdcəsinə 600 milyon yanacağın yanvarın üçündə qaldırılması ilə təxminən dizel və benzinin qiymətini qaldırması ilə əlavə vəsaitlər daxil ola bilərdi. O da dövlət büdcəsinin yox, SOKAR'a gedir ki, SOKAR o pulları heç dövlət büdcəsinə qaytarmır. İndi SOKAR'la bağlı da suallarım olacaq sizə. Amma burada belə bir şey var. Bu, hakimiyyət bu cəmatın cibinə girməklə gerçəkdəmin bundan başqa yolu yox idi. Mən istəyərdim bu sualla davam edək söhbətimizi. Məsələ bundan ibarət ki, hakimiyyət görsənir, məmurlar ən asan yolu seçiblər. Ən asan yolu seçiblər. Birinci ondan ibarətdir ki, bunlar görsənir, oxuduqları yalnız uşaq vaxtı olan nağıllardır və o nağıllara inanırlar. Və bu nağıllarda da göstərir ki, həmişə padişahlar vəziyyət gərginləşən kimi vergiləri artırıblar, xalqın cibinə giriblər. Və o nağıllarda əlavə bir variant ortaya atılmayıb. Çünki biz bilirik, miflər və nağıllar problemin sadələşdirilmiş həllidir. Və hakimiyyət də problemi mif və nağıllar vasitəsilə həll eləməyə çalışır. Halbuki artıq çox ciddi elmi mühakimələr var və elmi yanaşmalar var. Bu elmi yanaşmalardan istifadə edilir. Və onu qeyd edeyim. Məsələ bundan ibarətdir ki, bu günlərdə SOKAR'ın gəlirlərinin 50 milyarda yaxın olduğu bildirilir. Və SOKAR'la bağlı çox ilginç və iki tərəfli məlumatlar verilir. SOKAR'ın zərərdə işlədiyi və onun 11 SOKAR'ın vitse prezidentinin hər birinin əmək haqqından başqa hətta ölkə prezidentindən üstün yuxarı əmək haqqı və üstəlik konvertlər aldığından bağlı SOKAR prezidentinin qolunun 200 min evroluq sadının uğurlanması və sonradan bunun heç arxasınıza gedilməməsi. Bu onu göstərir ki, SOKAR onun büdcəsinə gələn pulları göyə sorur. Və bu dövlət büdcəsinə və xalqın ehtiyaclarına səfərbər olunmur. Məsələ bundan ibarətdir ki, bilirsiniz, kommunal xidmətlərin qiymətinin qaldırılmasıyla dövlət büdcəsini doldurmaq mümkün deyil. Bu, belə deyək, əhalinin yalnız sındırılmasına yönəlib. Mən bayaq təsadüfi demədim ki, hakimiyyət mif və nağıllar vasitəsilə inanır. Çünki vaxtıyla padişahlar deyirdilər ki, əgər biz vergiləri qaldırırıqsa və xalq yenə də çalıb oynayırsa, deməli, xalqın bunu ödəməyə gücü çatır və itiraz eləmir. Və bugün də biz Azərbaycanda müəyyən bir yaltaq təbəqənin qiymətlərinin qaldırılması ilə bağlı məsələyə pozitiv münasibətini görürük. Və normal adam sadəcə olaraq bunu başa düşməz. Və bunların nəyə görə baş verdiyi belə qaranlıqdır. Yəni, insan bəyəm qiymətin artırılmasına müsbət baxa bilərmi? Və bir halda ki, Azərbaycanda da bu bir mənalı olaraq belədir və vətəndaşlar onların ödədiyi vergilərin, hətta vergilərin belə doğru düzgün dövlət büdcəsində istifadəsinə belə əmin deyirlər. Gömrük rüsumlarının dövlət büdcəsinə daxil olmasına və doğru düzgün istifadəsinə əmin deyirlər. O ki, qaldı kommunal xidmətlərin. Necə olur ki, əgər kommunal xidmətlər doğrudan da dövlət büdcəsinə gedirsə və dövlət bundan fayda götürürsə, onda mən sual verirəm. Azərbaycanda minlərlə villa var ki, o villalara nə qazı nəzarətçiləri, nə su nəzarətçiləri, nə elektrik nəzarətçiləri daxil ola bilməzlər. Və bunların aylıq istifadə həddi 1000-2000, bəzən 5000 manata qədər gedir. Əgər doğrudan da siz hesab edirsinizsə ki, kommunal xidmətlər dövlət büdcəsinə getməlidir və bu şəffaf qaydada olmalıdır, həmin villalarda istifadə olunan qazın, suyun və elektrik enerjisinin pulunun alınmasına çalışın. Amma halbuki siz onun heç hasarına belə yaxınlaşa bilmirsiniz. Amma televizorda nəyi göstərirlər? Kasıbçılıqdan və acından sifəti qurumuş, həyatda artıq bədbinliyi canlı olmuş ucqar bir kənddə, bir otağın içərisində, suvaqsız bir otaqda yaşayan vətəndaşın su oğurladığını, yaxud da qaz oğurladığını və həmin xəttin
Azersu ve Azerışıq tarafından kesildiğini Azerbaycan televiziyası vasıtasıyla bütün ülkeye gösterdiler. Siz bununla ne eylemek istiyorsunuz? Bu vatandaşın siz problemini həll edin, siz neticeni aradan kaldırmaya çalıştıkça bu olmayacak, bunun səbəbini araştırın. Bu vatandaş boğuruluğa neye göre meyil edilir? Ona göre meyil edilir ki, bunun onu ödemeye vəsaiti yoxdur. Bu yaxınlarda Türkiye'de böyle bir şey verirler. Bir vatandaş gelip marketten çörek uğurlamış dərcaq. Sonra bu kameralara düşenden sonra market sahibi bunu izlemişti, adresini tapmıştı ve onun evine daim olarak ərzaq göndermiş. Siz bu vatandaş eğer bu uğurluğu edilirse bir onun yaşayışına bakın ve ona havayı verin onu. Qoy bu vatandaş terbiye olunsun, uğurluqdan elini çeksin. Uğurluq eləyən, 5 mertəbəli villada yaşayan ve hasarından evi görsənməyən, büyük bir qala tikən həmin məmurdur. Uğurunu səhv salmayın. Vaxtıyla indi Azərbaycanda bəyənmirlər. Biz ifratçıyıq bəzən. Ağıllı fikri də bir sel gələndə qəbul edə bilirik. Vaxtıyla o sosializmin banilərindən biri Lenin deyirdi ki, Moskvada dəmir yollarını söküb satanlar vəzifəyə aparılır, amma bir çörək uğurlayanlar Sibirə sürgünə göndərilir. Bax, bugün Azərbaycan həmin vəziyyətdədir. Elə o siz dediyinizlə bağlı olarak aslında həmin tendensiyanın davamıdır. Azərbaycanda qəribə bir qurum var. O qurum Azərbaycan xalqının təbii sərvətlərini talamaqla məşğuldur. O qurumun başında olan Sokardan söhbət gedir. Rövnə Qabdullayevin oğlunun qolunda elə İspanyanın Kurort şəhərində oğurlanan saatının pulu 34 min uşağın bir aylık uşaq puluna bərabərdir ki, o uşaq pulunu da vermirlər. İndi həmin qurum elan edib ki, 2020-ci ildə 1,7 milyard zərər edib. Qəribə bir atalar misalı var. Qəribə bir atalar misalı var. Deyirlər ki, qızınmadıq istisinə, kör olduq tüsüsünə. Bəs bu yumurtlamadı, yumurtlamadı. Mən biraz da el dilində demək istəyirəm. Bunun falası necə oldu deyərlər. Bu sokar qiymət qalxıb. Özləri 12, siz demişkən, vitse prezident saxlayırlar. Övladlarının durumu belə, özləri elə. Yaxşı, ölkə prezidenti gerçəkdənmi bu cəmaatla görüşlərində falan bu qədər mi geri səmbidir ki, sokarın bu şeylərini görmür, bu adımlarını görür. Sizcə sokar niyə zərər eləməlidir? Madam ki, sokar dövlət neft fonduna ödəməli olduğu, deməli, təxminən 3 milyarda yaxın vəsaiti də dövlət neft fonduna ödəməyib. Mən istəyərdim biraz söhbətimizi bu sokar ətrafında davam edək. Deməli, burada iki məsələ var, Rüfət bəy. Birinci ondan ibarət ki, sokar məsələsindən keçməmiş, mən bir kəlmə tarif şurası haqqında da demək istəyirəm. Yəni, o cür qurumlardan biri və qeyri-qanuni fəaliyyət göstərən qurum kimi tarif şurasını göstərmək olar. Dövlət içində ayrıca bir dövlət funksiyasını ardınca yerinə yetirir və bir qanun vermək fəaliyyəti göstərir. Halbuki həmin səlahiyyət Azərbaycan Respublikasının Milli Məclisinin səlahiyyətlərindədir. Sənə nə ixtiyarın var ki, bir qrup nazirdən ibarət, İqtisadiyyat Nazirində başda olmaqla absurd olaraq və Azərbaycan xalqı tərəfindən etibar almamış şəxslər bir yerə cəmləşirsiniz və gecənin birində qiymətlərin qaldırıldığını bəyan edirsiniz. Bu səlahiyyət onlara kim verir? Bu ixtiyarı onlara kim verir? Sizin nə ixtiyarınız var ki, Azərbaycan xalqının sərvəti üzərində bu qədər belə qərarlısınız və qərar verə bilirsiniz? Və təbii ki, xalq bunu onlardan soruşmalıdır. Bunlara ona cavab verməlidirlər. Və hesab edirəm ki, çox tezliklə xalqın nifrətinə layiq görülmüş artıq bu tarif şurası ləğv olunmalıdır. Və qiymətlərin artırılması məsələsi varsa, bu qiymətlərin artırılması ilə bağlı əsaslandırılmış fikirlər xalqa izah olunmalıdır. Xalq əvvəlcədən xəbərdar edilməlidir. 6 ay əvvəldən və bundan sonra qiymətlər qalxmalıdır. Bilirsiniz nədir? Biz bəzən formaya görə fəxr eləməyi sevirik. Bu hakimiyyətdən söhbət gedir. Biz qonşu ölkələrdə belə görürük ki, onların maliyyə siyasətində milli valyuta dollara və euroya nisbətən daimi olaraq rəqs edir. Azərbaycanda isə bu tənzimləmə yenə də absurd bir qurumun altında
Mərkəzi Bankın nəzarəti altında və zor gücünə tutub saxlanılmaqdadır. Və mən təsəvvür edirəm ki, dolların 1.7 səviyyəsində saxlanılması, euronun 2 səviyyəsində saxlanılması Azərbaycan xalqının milyonları hesabına başa gəlir. Və bu Azərbaycandan kütləvi şəkildə valyutanın qonşu ölkələrə axınıb getməsinə gətirib çıxarır ki, halbuki bizim maliyyəçilər, düşünürəm ki, ağıllı maliyyəçilərimiz var və bununla bağlı daha yaxşı qərar verə bilərlər. Bunlar isə formaya üstünlük verirlər. Bizim xalqın nəyinə lazımdır ki, sənin belə deyək, içərində heç bir əsaslı səbəbdə olmadan özüm üçün qürur yaratdığım manatı biz neçə illərdə bu səviyyədə saxlayırıq, bir yerişi xalqa heç nə vermir. Və sonda xalq görür ki, gecə yatır səhər duranda bu valyutada iki dəfə ölür. Sən bunu sadəcə olaraq iqtisadi göstəricilər kimi hesablayaraq, ağıllı başlı bir maliyyəçi və iqtisadçı olaraq bunu bazarın öhdəsinə buraxa bilərsən, amma bunu buraxmırsan. Və elə bu səbəbdən də bir uzuda gedib çıxır Sokara və Sokar belə deyək, xərclədiyi pulların hesabı yoxdur. Hesabatlılığı yoxdur. Şəffaflığı yoxdur. Bizim belə deyək ki, bir ara ölkədə bir reyting yaranmışdı. Hansı dövlət qurumlarının elektron saytları var. Hamısı bir-birinin bəsinə onu da yaratmağa 10 minlər, 100 minlər pul sildilər. Bir saytlar yaratdılar. Bu saytlarda nə var? Quru xəbərlər. Nazir plankəsi ilə görüşdü. Rövnək plankəsi qəbulu elədi. Plan işi işlə bağlı tamamilə quru bir xəbər gedir. Bu heç nəyə yaramır. Bizə lazımdır ki, həmin saytda Sokarın xərclədiyi pullar əks olunsun. Sokarın gəlirləri, çıxarları qəpiyinə qədər göstərilsin. Amma çox təəssüf ki, bu göstərilmir. Çox təəssüf ki, göstərilmir. Yaxşı, onda bir sual olur. Əgər Sokar bu qədər zərərlə işləyirsə, biz beynəlxalq yarışlarda Sokarın emblemlərini, milyonlara başa gələn reklam roliklərini, emblemlərini nədən görməliyik? Bu, Azərbaycan xalqına lazımdır. Zərərlə işləyən bir şirkət nəyə görə özünü bu qədər reklam eləməlidir? Sən dövlət şirkətisən, monopolistsən və xaricdə özünü təqdim eləməyə çalışırsan. Səbəb nədən ibarətdir? Vaxtı ilə həmin bu Sokar qonşu Gürcüstana milyonlarla vəsait qoydu və orada yanacaq doldurma stansiyaları dikdi. Bugün Gürcüstanda həmin yanacaq doldurma stansiyasında maşınını benzinlə dolduran, barmaqla sayılan insanlar qalır. Və demək olar ki, rentabil işləmir, keyfiyyətsiz benzin satır. Vaxtı ilə belə də Gürcüstanı vəziyyətdən çıxartdı. Sanki biz belə bir hakimiyyət belədir. Özününkünün qabağında, ağadır başqasının qarşısında isə qul kimi aparır. Gürcüstanı vəziyyətdən çıxartdın, milyonlarla sərmayə qoydun, bu xalqın cibindən uğurladın. Amma gəlir gətirən zaman bu yanacaq doldurma məntəqələr dağılıb gedir, mən artıq bunu özüm öz gözümdən də görmüşəm və yaxud da işləmir. Deməli, strategiya düzgün hesablanmıyor. Və bir də ondan ibarət ki, siz bayaq qeyd elədiniz, gəl Sokarın prezidentinin oğlunun oğurlanan sadınla bağlı mediada bu qədər məlumat gedirsə və bunun üçün heç bir tədbir görülmürsə, bunun bir anlamı var. Siz yenə də Sokarın büdcəsini dağıdıb talamaqla məşğul olmalısınız. Bu, hakimiyyət tərəfindən artıq aparılan bir siyasətdir və iqtidarın Sokara verdiyi hesab edirəm ki, ən böyük imtiyazlardır. Bir də bir son vaxtlar qəribə bir situasiya gəlib. Bu, dövlət şirkətləri və yaxud da açıq səhmdar cəmiyyətləri idarə etmə holdinginə verilir. Bu da, bilirsiniz, holdingin prezidenti də İqtisadiyyat Nazirinin Mikail Cabbarovun mavinidir. Və son bu zamanlar məndə olan məlumata görə holdingin tabiliyinə verilmiş dövlət şirkətləri və səhmdar cəmiyyətlərin işçilərinin əmək haqqı artıq may ayından bu yana ödənilmir. Və bu insanlar da sadəcə olaraq səslərini çıxara bilmirlər. Niyə? Ona görə ki, ölkədə işsizlikdir, hər hansı bir formada itiraz bildirsələr, bu insanları həmin an işdən azad edəcəklər. Və bunlar da işsiz qalacaqlar. Amma bunlar ümid edirlər ki, nə vaxtsa maaş ala bilərlər və yaxud da ixtisar məsələsi onların başının üstünü demokr qılıncı kimi kəsib. Yaxşı, sən əgər ölkədə bir islahat da aparmağa çalışırsansa, bu islahat insanların
bu memurların, bu sadə insanların əmək haqqının kəsilməsinə səbəb olursa, bu islahata nə ad vermək olar və bu doğrudan mı islahatdır? Və mən düşünürəm ki, Rüfət bəy, SOCAR-la bağlı məsələ kifayət qədər ciddidir. Çünki burada milyardlarla vəsaitdən söhbət gedir. Və mən əminəm ki, SOCAR-la bağlı məsələ ictimaiyyətin gözü qarşısında araşdırılarsa, oradakı insanların, rəhbər vəzifədə olanların demək olar ki, hamısının milyonlarla vəsait mənimsədiyi və bu vəsaitin daha sonra hara getdiyi atılar və Azərbaycan xalqı belə deyək ki, bundan şoka düşər. Yəni, indiyə qədər açıqlanan məsələlər açıqlanmamış məsələlərdən olduqca az. Təşəkkür edirəm, hörmətli Mütəllim bəy. Yəni, biz SOCAR-mı gerçəkdən? Sadəcə olaraq Azərbaycanın büdcəsinin belə deyək, bütünü Azərbaycanda sənayeni məhv elədilər, kənd sərfatını məhv elədilər. Gəldilər, biraz pambıq əkdilər, sonra məlum oldu ki, özlərinin tekstil fabrikləri var, onun üçün əkdilər. Xülasə, belə dövlət idarə olunmur. Yəni, bunu hər kəs, yəni mən bir tərəf jurnalist kimi deyirəm bunu, əlimi vicdanının üstünə, belə dövlət idarə olunmur. Mən indi 2 həftədir qardaş ölkə deyəm, Türkiyədə də problemləri var. Amma sən səs verəcəksən, prezident seçəcəksən, sən səs verəcəksən, parlament müəyyənləşdirəcəksən və yerli qurumları müəyyənləşdirəcəksən, sonra ondan haqq tələb edəcəksən. Hə, səs verirlər, sənin səsini məzar Pənahov uğurlayır, dairə seçki komissiyalarında bir başqa şey yazırlar və sonuz da bu olacaq. Yəni, nə ölkənin prezidenti, nə parlamenti, xalqın səsi ilə hesablaşmır axı. O da gətirib sonuzda, sən nə edirsən, onsuz da mən onu eləyəcəm. Yəni, bu hakimiyyətdə təksə SOCAR deyil. Sadəcə olaraq mən qeyd eləmək istəyirəm. SOCAR bu hakimiyyətdə daha çox gəlir mənbəy olduğuna görə hər zaman hədəfdədir və olmalıdır da. Ona görə, amma xalqın etirazlarına belə fikir vermirlər. Mən az öncə, yəni bugün, maraqlı bir sosial şəbəkədə fikirə rast gəldim. Daha doğrusu, xəbərə rast gəldim. Bu xəbər bir neçə gündür Azərbaycan mediasında tirajlanır. Yəni, hakimiyyətin yanından keçən, çevrəsində olan hər kəs korrupsiyaya bulaşıb, hər kəs uğurluyub, hər kəs bu və digər şəkildə hakimiyyətin mahiyyətindən faydalanıb, hakimiyyətin tribalist mahiyyətindən, nepotist mahiyyətindən faydalanıb, xalqdan uğurlayıb. Sosial şəbəkədə yazır ki, Cəlal Əliyevin qızı, Prezident İlham Əliyevin əmsi qızı İzzət xanım Cavadovanın Azərbaycandan çirkli yollarla landırma sxemləri üzərindən çıxarıb, İngiltərəyə yerləşdirdiyi 4 milyon funt sterling, yəni 9 milyon 440 min manat vəsait, Britaniya Korrupsiya ilə Mübarizə Agentliyi tərəfindən həmin ölkənin xeyrinə müsadirə edilib. İzzət Cəfərova pulların Azərbaycandan çirkli yollarla çıxardığını etiraf edib və həmin vəsaitləri bal ki, uf demədən təhvil verib. Dəhşətdir. Yəni, sən buradan bu millətin 100 manata ehtiyacı olan uşaqlarımızın 100 manata bugün ehtiyacı var. Milyonlarla uşağın. Amma sən aparıb milyonları çirkli yollarla çıxarırsan və Britaniya hökuməti də onu müsadirə edir. Hələ bu görünən üzüdür bu məsələnin. Yəni o Cahangir Hacıyev idi Beynəlxalq Bankın prezidenti. Onun arvadı təkcə bir mağazadan 10 milyon alver eləmiş. Yəni, biabırçılıqdır. Belə dövlət dar olunmur. Bu dövlət tərbiyəsinə ziddir. Bu məsələ ilə bağlı sizdə məlumat varmı? Mən də vətəndə deyiləm, bəlkə siz daha yaxından izləyəsiniz. Məsələ bundadır ki, Rüfət bəy, belə faktlar həqiqətən olduqca çoxdur. Hansı məmur haqqında bunu deməmək mümkündür? Mən xatırlayıram, Almaniyada yaşayan vicdanlı bir jurnalist var, Cavanşir bəy. O, Azərbaycan məmurlarının Avropada yaratdıqları və offshore zonada yaratdıqları şirkətlər və həmin şirkətlərin sərmayələri və bu məmurların fəaliyyəti haqqında davamlı olaraq yazılar çap edir. Bu, artıq hüquqi araşdırmaya ehtiyacı olan bir sənədlərdir. Çünki bu sənədlərin sürətini də sosial şəbəkələrdə Cavanşir bəy çap edir. Amma gəlin görə, indiyə qədər belə bir şey olubmu? Bax, bir şey deyim, indi biz bir müsəlman ölkəsiyik, Azərbaycanda əksəriyyət əhali müsəlmanlar və
bizə verilən tərbiyə də dini baxımdan ondan ibarətdir ki, bu İslam'a daha yaxın olan, İslam'ı dəyərlərə yaxın olan insanlar tamahsız olmalıdır. Çünki o birisi dünya var və əgər o birisi dünyada cənnətə getmək istəyirsənsə, sən insanlara kömək eləməlisin. Və bu tərbiyənin də başında şeyh durur. Allah şükür Paşazadə. Siz təsəvvürləyin ki, bunun Avropadakı malikanasının şəkilini qoyublar, məlumat gedib. Bu deyir ki, orada mənim dostlarım mənə bir otaq verdilər ki, mən belə müsəlmanam, hər yerdə yemək yiyə bilmirəm, orada namaz qılım. Amma sonra malikanənin şəkilini verəndə baxırsan ki, 5 mərtəbə. 5 mərtəbə bir otaqdır mı? Yəni, bunun mənəvi dəyərlərinin daşıyıcısının, bu hakimiyyətin mənəvi dəyərlərinin başında duran şəxs bu cürdürsə, o mənəvi dəyərdən kənarda olan oğurluq, quldurluq, yırtıcılıq hesabına varlanan, xalqın cibinə girən, onu soyan insanların hansı vəziyyətdə olduğunu təsəvvür eləmək bu qədər mi çətindir? Siz deyirsiniz, belə deyək, 10 milyona yaxın bir vəsait Londonda müsadir olunur. Rüfət bəy, Londonda Azərbaycan məhəlləsi var. Ən bahalı yerində və orada Azərbaycanlılar yaşayır. Bu ölkənin məmurlarının uşaqları yaşayır. Bu ölkənin məmurlarının evləridir, binalarıdır. Və onlar həmin ərazidə binalar tikirlər, tikinti işlər aparırlar. Və orada bizneslə məşğuldurlar. Və biz bilirik, fond sterling ən bahalı valyutalardan biridir manata nisbətən. Siz təsəvvürləyin, bunlar nə qədər bu ölkəyə vəsait qoyurlar? Nə qədər vəsait qoyurlar? Və belə deyək, bu ölkədən indi bir vətəndaş, tutaq ki, son gömrük rüsumlarının təyin olması ilə bağlı belə qərar verildi ki, ay ərzində 300 dollardan artıq onlayn ticarətlə mal almaq olmaz. Onlarsa bu gömrük rüsumundan keçməlidir. Artıq bunu onlayn qaydada da bir elektron şəkildə hesabat təqdim eləməlisən, bəyannamə təqdim eləməlisən. Hətta vətəndaşı bu səviyyədə mürəkkəbləşdirdilər ki, o bəyannaməni çox insanlar təqdim eləyə bilmir. Bu onlayn alış-verişdən də əl çəksinlər. Çünki bu da monopoliyadadır. Müəyyən qrupun monopoliyasındadır, öz monopoliyalarındadır. Yəni, sən bu vətəndaşa 300 dollardan artıq mal almağa, özünün geyim-kecim almağa imkan vermirsən, bunu nəzarət altında saxlayırsan, necə olur ki, 10 milyonu Azərbaycan gömrüyündən, Azərbaycan sərhədindən çıxardıb aparırlar, sənin bundan xəbərin olmur. Deməli, bu bilərəkdən baş verir. Bir qrup üçün Azərbaycanda hər şey olar, digərləri üçün, xalq üçün isə heç nə olmaz, hər şey qadağandır. Və təəssüf doğuran ondan ibarətdir ki, sosial şəbəkələrdə həm Avropa məkanından, həm Azərbaycanın içindən, eyni zamanda sizin kanaldan vicdanlı olaraq bu qədər faktlar açıqlanır, insanların güzaranının pisliyinin səbəbli, hakimiyyətin özbaşınalığı qeyd olunur. Amma bu hakimiyyət xalqa hansı metoduna və kimlərin vasitəsilə bu cür yanaşırsa, xalqı etirazlara qaldırmaq da bu qədər çətinləşir. Məsələ bundan ibarətdir ki, baxın, bir müddət əvvəl hakimiyyətin yanında bir media kapitanları deyilən bir qrup vardı. Bugün sosial şəbəkələrdə verirlər və dünən də vermişlər. Bu media kapitanının birinin özünün maaşını 250 min manatdır. Siz təsəvvürləyin, bir qəzetdə, bir agentliyin rəhbərliyində olan şəxsin 250 min manata maşın almağa gücü hardandır, bunun villası hardandır, bunun həyat yoldaşının maşınının qiyməti 145 mindir yazıblar. İnsan dəhşətə gəlir. Mən o media kapitanlarını, belə dırnaqarası media kapitanlarını, sən nəyin kapitanı ola bilərsən, sən satqınlığın kapitanı ola bilərsən, sən xalqını satıbsan və satqınlığın başında kapitan ola bilərsən. Mən bu insanlara o vaxtlardan da deyirdim. Kapitan bilirsin nədir, yol göstərəndir. Sən mənə satqınlığı, yaltaqlığımı yol göstərirsən, bu xalqı onu mu reva görürsən? Bugün vicdanlı jurnalistlər mən görürəm, bir köynəyin içində illərlə qalan insanlardır. Və bunlar gecə gündüz öz qələminə sarılıb, oradan balasını çörək qazanan insanlardır. Və mən bunları çox yaxşı tanıyıram, Azərbaycan xalqı da yaxşı tanıyıram. Və bunlar da bu hakimiyyətin siyasətini bu xalqa təqdim edərək, bu xalqı çaşbaş vəziyyətində qoyan. Və dünən onlar idi, Əli Həsənov başda olmaqla ona yaltıqlanırdılar. Bugün onlar yenə də meydandadılar, biraz başqa formada
Yenə də indiki hakimiyyətdən yardım alırlar. Siz təsəvvür edin, hökumətdən yardım, bilirsiniz necədir, yardım alıb və ona qarşı həqiqəti deyən media qurumu biraz Azərbaycanda şübhə doğurur. Həqiqətən şübhə doğurur. Çox təşəkkür edirəm Müsəlim Bey bu məsələyə də toxunmuş. Fəaliyyətini obyektiv şəkildə tənqid etməyə yönələn mediyaya pul verməz. Amma yaxşı olardı ki, versin, amma bu mümkün deyil. Pulunu verir, sifarişini də verir də. Yəni, reallıq budur. İndi bilirsiniz, bizim durumumuzu da bilirsiniz. Aşağı yukarı gəldi. Və burada Rüfət Bey sözlü qüvvət təkcə media bu vəziyyətdə deyil. Azərbaycanda siyasi partiyalar. Bəli, məsələ bundan ibarətdir ki, bu siyasi partiyalar Azərbaycan mediasında elə fiqurları çıxardırlar ki, onlar mahiyyət baxımından elə passionarlığı yoxdur. Xalqı arxasınca apara bilməz. Amma hakimiyyətin bir qrupu, tutaq ki, ailə kənarda qalmaq şərti ilə bunlara icazə verirlər ki, digərləri haqqında müəyyən bir şeyləri demək mümkündür. Və bunlar da müəyyən bir müddət deyir, xalq deyir ki, bu nəsə danışır. Amma biz bunun içini bilirik, buna sifariş ardından gəlir. Və sonradan bu insanların da satqın olduğu bir ildən, iki ildən, üç ildən sonra bu insanlara çatanda bunlar artıq ruhən ölürlər. Yəni, dünən inandığım şəxs, təbii ki, sadə vətəndaş buna canı dildən inanır və bugün tamamilə başqa yolda olduğunu görür və bu insanlar da kimə inanmalı olduğunu kəstirə bilmirlər. Amma görsənir, bu vicdanlı siyasətçilər də biz də doğru yol göstərə bilmirik. Bu insanlar özünə inanmalıdırlar. Öz həyatlarına bir kənardan baxmalıdırlar ki, nəyə görə bir qrupun hər şeyi var, onlar bizi insan kimi saymırlar, hesab eləmirlər, digərlər isə belə deyək, sürünürlər ortada və ac yalavaz vəziyyətdə qalırlar. Mən bu ölkənin içərisində yaşayıram və bilirəm, bu insanlar nə qədər istismar alırlar, bu insanlar təhsil haqqını ödəyə bilmirlər, bu insanlar balalarına geyim-keçim ala bilmirlər, bu insanlar balalarına yemək ala bilmirlər. Adi gündəlik həyat, belə deyək ki, tələbatlarını qarşılaya bilmirlər. Bəs bunun cavabdehi kimdir? Cavabdehi olan hakimiyyət isə qiymətləri artırmaqla məşğuldur. Çox təşəkkür edirəm, Mütəlim bəy. Bir daha minnətdaram sizə. Və verilişimizin sonuna yaxınlaşırıq. Mən son sualdır bəlkə də bunu sizə soruşmaq istəyirəm. Bahalaşma davam edir. Hakimiyyət biraz o Şuşada zəfər bu mu? 44 günlük savaşda qələbələr falan. Bununla biraz bağlı manipulyasiyalar elədi. Biz torpaqlarımızın geri alınmasının Allah bilir nə qədər sevinmişik. Amma siz verilişimizin əvvəlində də qeyd etdiniz ki, bizə bu dəqiqə Qarabağdakı durum məsul olaraq qalır. Məsələnin bu tərəfi də var. Amma bütün hallarda, əgər bugün bizim Şuşada Azərbaycan bayrağı dalğalanırsa, buna sevinməmək haqqımız yoxdur. Amma siz deyirdiniz, Xankəndində dalğalanacaq, Xocalıda da, Xocavənddə də, Ağdərədə də, hətta Laçının özündə belə təxminən 250 kvadrat kilometr sahə rusların tam nəzarətindədir. Bizim maşınlar oradan rusların icazəsi ilə keçirilir. Hər halda Qarabağdakı durum hələ də naməlum olaraq qalır. Amma ölkədə hakimiyyət bu Qarabağdakı uğurlarda biraz da obrazlı şəkildə desin. Şəhid qanından su istifadə edərək qiymətləri niyə qaldırmalıdır? Qazilərimizin durumu göz önündə. Səsləri çıxır, etiraz edirlər, ondan sonra medal verirlər. Qazilərin həyat şəraitini düzəltmək lazımdır. İndi bu qiymət artırılandan sonra qazilərin də həyat səviyyəsində problemlər yaranacaq. Şəhid ailələrindən bağlı da problemlər var. Bu onu göstərir ki, hakimiyyət xalqın narazılığını bilir, amma etiraz edəcəyini düşünmür. Siz nədə düşünürsünüz? Bütün bu prosesin sonu, xalqın etirazları ilə sonuzlana bilərmi? Və yaxud da bu dinamikanı necə dəyərləndirirsiniz? Hara gedir bu bağlaşma dinamikası? Məsələ bundan ibarətdir ki, mən bir şeyi yəni təcrübəmdən çıxış edərək deyim ki, yəqin hakimiyyət də mən o vaxt bir qədər əvvəl də dedim, oxuduğun nağıllara və miflərə inanır və orada da doğrudan da belə bir şeylər var və biz dünya ölkələrinə baxsaq, acından ölən ölkələrin heç birində belə üsyanlar yoxdur. Və hakimiyyət də bilir. Və hakimiyyət də deyir ki, əgər mən bu xalqı nə qədər ac saxlaya bilsəm, bunlar yalnız bir tikə çörəyin dalından qaçmağa vaxt sərf edəcəklər və birləşib mənə qarşı etiraza çıxmayacaqlar. Hakimiyyət bunu
təxminən təyin edib və elə bu mövqedən də yanaşır. İkinci bir mövqeyi de ondan ibarətdir ki, bilirsiniz, qalib xalqla danışmaq tamamilə başqa bir mövqeyi tələb edir. Onun qarşısında dayanmaq lazımdır. Qalib xalq qürurlu olur. Və Azərbaycan xalqı qalib gəlməyə yaxın idi. Siz təsəvvür edin ki, düşmənin birinci, ikinci və hətta üçüncü eşalonu məhv olmuşdur. Bizə artıq qalırdı ki, ermənilər qovub Azərbaycan sərhədlərindən çıxaraq. Və hətta bir çox ərazilərdə belə Azərbaycan əskəri erməninin dalından qaçıb çata bilmirdi. Çünki artıq o qədər vahimə yaranmışdı bunların canında, qorxu yaranmışdı. Və bunlar Azərbaycanı tərk eləmək deyildilər. Amma hakimiyyət neynəndə? Hakimiyyət düşündü ki, əgər bu xalq özünə əmin olsa ki, bu qədər gücə sahibdir və düşməni öz ərazisindən qovur, sabahsı günü 100% mənimdə qovacaq. Çünki bu hakimiyyət bu xalqdan mandat almayıb və bu xalqın da bu hakimiyyəti qovmağa tam haqqı çatır. Ona görə də müharibəni yarımçıq saxladı, sülh razılaşmasına getdi. Azərbaycanın bir çox əraziləri əgər əvvəl təkcə ermənilər deyilsə, bugün həm ermənilərdə, həm də dünyanın ən nəhəng dövlətlərindən biri olan Rusiya imperiyasının nəzarətindədir. Və biz də, Azərbaycan xalqı da yaxşı bilir ki, Ruslar 5 il sonra da buranın tərk eləmək niyyətində deyil. Bunu Rus politologları, Rus siyasətçiləri və hərbiçiləri özləri də dəfələrlə öz telekanallarından bəyan ediblər. Və təbii ki, bugün də az çox qürurlu olan və onu göstərməyə çalışan bizim qazilərimizdir. Onlar döyüşdə olublar və ölümün üzərinə gediblər. Və bunlar təbii ki, mənə belə gəlir ki, gələcəkdə xalqın içərisində, cəmiyyətdə, hakimiyyətə qarşı ən böyük problem yarada biləcək və ən çox birləşə biləcək, etirazlara qalxa biləcək qrup məhz həmin qazilərdir, həmin döyüşdə iştirak eləmiş şəxslərdir. Çünki onlar qürurlu insanlardır. Baxmayaraq ki, onları da sona qədər düşməni əzməyə və öz qürurlarını tam şəkildə ortaya qoymağa icazə verilməyib. Bu aydın məsələdir. Xalqa bu icazə verilmədi və artıq siz hakimiyyətin təbliğatında gedən o sətir altı mənəyə fikir verirsinizsə, burada məsələ belə qoyulur ki, bu qələbə hakimiyyətin qələbəsidir. Bu iqtidarın qələbəsi, çünki iqtidar uzaq görən siyasətlə bunu hazırladı, silahlanma apardı, ordunu təşkil elədi, hətta deyirlər ki, Azərbaycan gənclərini psixoloji baxımdan hazırladı və Qarabağda doğulmayan insanlar gedib Qarabağı azad elədilər. Kimin xidməti də hakimiyyətin xidməti kimi qələbəsi, bu hakimiyyətin xidməti deyil. Bu onu göstərir ki, burada incə bir məqam var, deyirlər ki, ay xalq, sən heç nəyə qadir deyilsin. Bu qələbəni hakimiyyət, iqtidar qazanıb və bundan sonra da bu qərarı mən verəcəm. Və indi biz baxırıq, doğrudan da bunun bir real mənzərəsi yaranır. Rüfət bəy, bugün sanki adama belə gəlir ki, Şuşa bu iqtidarındır. Şuşada yaşayan Şuşalıların deyil, heç bu xalqın da deyil. Məmurlar ona 100 dəfə gedirlər, ən yüksək səviyyədə. Şuşada tarixən tikilmiş o 5 mərtəbəli binaları uçururlar. Axı, bunun sahibi var. Bunun sahibi var, sən bundan icazə almışsan mı? Və özlərinin, belə deyək ki, dünya görüşlərinə, ideyalarına uyğun Şuşanı yenidən qururlar. Axı, sən kimsən? Sənə nə ixtiyarın var? O vətəndaşın evini uçurub onun yerində sənin özünə sərf eləyən bir şey tikmək. Və Şuşa mədəniyyət şəhəridir, orada otellər olacaq, orada nə bilim qəsrlər olacaq, ora hakimiyyətin olacaq. Və məndə bu son günlər belə bir Şuşalı bir dostumuz dedi ki, məni çağırıblar Qaçqın.com-dan və dedilər ki, biz sənə ev veririk Bakının hansısa qəsəbəsindən və git orada məskunlaşacaqsan. Artıq yönəldirlər o. Deyir, mən soruşdum ki, mənim Şuşada evim vardı, o nə oldu? Deyir, yox, siz Şuşaya qayıtmayacaqsınız. Bu dəhşətdir. Bu dəhşətdir. Şuşada yaşayan, Şuşada doğulan insanları Şuşaya qaytarmaq istəmirlər. Mən yalan olmasın deyə deyim, ola bilsin ki, istisna olaraq hansısa məhəllələrə kimlərsə qayıtsın, kimlərsə icazə versinlər, amma görsənən bundan ibarət ki, kütləvi şəkildə Şuşaların Şuşaya qaytarılması yoxdur. Və hakimiyyət bunu öz mənfəəti üçün istifadə edir. İkinci bir tərəfdən, işğaldan azad olunan ərazilərdə bugün xəbərlər gəlir ki, hakimiyyət məmurları ən yuxarı səviyyədə oranı artıq özəlləşdiriblər və kütləvi şəkildə əkib becərilər. Bunu da belə çıxır ki, vaxtı ilə bu torpağın sahibini qaytarmaq istəməyəcəkdir. Və belə bir şəraitdə təbii ki,
Tələbədə xalqın payı yox, torpağın azad olunmasında xalqın payı yox. Qarabağın, Azərbaycan xalqının yaddaşında qalmasında deyir ki, xalqın heç bir payı yoxdur. Bu da hakimiyyətindir. Deməli, hər şey hakimiyyətindir. Və xalqı tamamilə hər şeydən çıxdaş edib qoyub qırağa. Və deyir ki, səninlə bağlı, sənin taliyyənlə bağlı qərarı mən verəcəm, sən verə bilməzsin. Və buna görə də mən düşünürəm ki, bu qiymət artımları ki, hansı ki, tarif şirası tərəfindən mütəmadi olaraq qaldırılır, bu digər sahələrə də sirayət edir. Digər sahələrdə də qiymət artımı gedir və bu qiymət artımı da yenidən sirayət edəcək tarif şurasında. Tarif şurası bir daha digər qiymətləri qaldıracaq və beləliklə də bu tendensiya davam eləməkdədir, davam eləyəcək. Və mən hakimiyyətdən soruşurum, bu qədər qiymət artımı varsa, bu pensiyaları, bu vətəndaşların əmək haqları niyə qalxmır? Niyə bu müəllimlərin, niyə bu həkimlərin əmək haqqını qaldırmırsan? Niyə bu məmurların əmək haqqına yenidən baxmırsan? Halbuki aparılan islahatlar sayəsində mən bayaq qeyd elədiyim kimi idarə etmə holdinginə verilən dövlət şirkətləri səhmdar cəmiyyətinin işçiləri əmək haqqı ala bilmirlər. Və ikinci bir tərəfdən də bahalaşma. Təbii ki, bu bahalaşma xalqın səsini kəsməyə və onları haqq səsini boğmağa yönəlir. Bir adam Azərbaycan dövlətindən çıxartdığı milyonlar xaricdə hansısa bir dövlətin hesabına müsadirə olunur. Digər tərəfdən isə burada bir vətəndaşın aldığı 100 manat pensiya kəsilir və qiymətlər də qaldırılır. Bax, Azərbaycanın real mənzərəsi bundan ibarətdir. Çox təşəkkürlər, hörmətli Mütəllim bəy. Mən qatılıram yəni dediklərinizə. Yəni, bu ümumi problemimizdir. Amma yəqin ki, barometr, hakimiyyətin barometri bunu göstərir ki, bu xalq son kəsinə qədər sanki öz haqqını müdafiə etməyə qalxmayacaq. Amma mən şəxsən belə düşünmürəm. Mən verilişlərimdə dəfələrlə təkrarlayıram ki, öz Quran da belə yazır, müqəddəs kitabımız Quran-ı Kərim, Rəd surəsi 11-ci ayə. Öz tövrünü dəyişmək istəməyən qövmə, yaxud da xalqa biz də yardım etməliyik. Yəni, öz taliyinə hakim ola bilməyən xalqa Allah da kömək edə bilər. Mən düşünürəm ki, bizim xalqımız öz taliyinə hakim olmağı bacarıb. 80-lərin sonunda da, elə ötən əsrin əvvəllərində də və o dalğa yenə də başlayacaq, amma bu hakimiyyət üçün yaxşı hal sayılmır. Ülfət bəy, mən sizin sözünüzə qüvvət, mən hakimiyyətin bir baxışlarını dedim. Hakimiyyət hesab edir ki, xalqın vəziyyətini ağırlaşdırmaq, vəziyyətini salır və bu etiraz haqqını boğur. Məsələ bundan ibarətdir ki, hakimiyyətin həyata keçirdiyi siyasətdə son zamanlar çox böyük səhvlər olduğu görsənir. Bir, bax, hərbiçilərə yanaşmanın özündə də. Mən xatırlayıram, Qarabağ müharibəsində iştirak edən, amma o müharibədə qərar verilmişdi ki, müasir telefonlardan istifadə olunmasın. Çünki burada düşmən artıq bu GPS vasitəsilə məkanı müəyyən edir və həmin yerlərə raket və bombalar atır, Azərbaycan əsgərlərini məhv edir. Amma həmin müharibədən kadrlar çəkib, sosial şəbəkədə yayan, özünün cəsur döyüşçü olduğunu Azərbaycan xalqına sırayan bəzi hərbiçilər bugün yüksək vəzifələr aparır. Mən bu təhlükəni görürəm gələcəkdə. Yəni, Azərbaycan ordusunda bugün cəmiyyətdə də bu fikir gəlir ki, baş qərargah rəisi yoxdur, Azərbaycan ordusunun müharibə aparıb, burada satqınlıq var, 5 korpus komandirindən 3-ü istintaqa cəlb olunub, həbs olunur, amma Azərbaycan iqtidarının müharibəyə illərlə hazırlaşdığı bəyan olunur. Görürsün, nə qədər təzad var. Deməli, hakimiyyətin dediklərinin hamısı bəli, bu müharibəni Azərbaycan xalqı öz qanımla aldı. Biz şəhidlər verdik, bugün o analar gözü yaşlıdır. Bugün o insanlar gözü yaşlıdır ki, övladı gözünün qabağında sağalmaz xəstəliklərə tutulub və yaxud da müalicə oluna bilmir, pulunu verə bilmir və yataq xəstəsi olub. Və bunun taliyi ilə maraqlanan yoxdur. Amma təbii ki, xalqın qisası qarşısında ən əzazil hakimlər belə cavab veriblər. Səddam Hüseynindən, Pinochetdən və digərlərindən, hətta bizim yaşadığımız keçimiklə SSRİ imperiyasından güclü Azərbaycan olmayacaq ki. Təbii ki, Azərbaycan xalqı bir gün qalxıb bunun hesabını soracaq.
Amma məsəl üçün bu ibarət ki, bizi içərdən qıcıqlandıran və yandıran ki, Azərbaycan xalqının əzabı illər hesabına uzanır. Və bunu qısaltmaq lazımdır. Və bunu təşkil eləmək lazımdır. Təbii ki, hakimiyyət çox yaxşı olar ki, çox yaxşı olar ki, bugün vəziyyətdən çıxış üçün demokratik seçki keçirsin. Artıq bugün belə deyək ki, hallanır ki, Azərbaycan konstitusiyasında bir dəyişikliklər üçün referenduma hazırlıq gedir, faizdə ola bilsin, referendum keçirilsin. Və yaxşı olar ki, bu referendumu bir islahatlar referendumuna çevirsin. Və hakimiyyət artıq belə deyək, istifa versin. Və bununla da hesab edirəm ki, Azərbaycan xalqı arasında bu bölücülük və qarşıdurma prosesi aradan qalxmış olar. Və xalq bəlkə də bu prosesi həyata keçirsə, bu iqtidarın hansısa hərəkətlərini bağışlaya bilər, hansısa hərəkətlərini. Bütövlükdə təbii ki, bu iqtidarın hərəkətləri bağışlanmazdır. Çünki çoxsaylı cinayətlər var. Seçkilərin saxtalaşdırılmasından tutmuş, insanların təqib olunması, insanların haqlarının yiyilməsi, korrupsiya, rüşvətxorluq, torpaqların müdafiə olunmaması, Azərbaycanın suverenliyinin bərpa edilməməsi və s. onlarca belə faktlar mövcuddur. Və təbii ki, bunların bir hissəsini xalq göz yuma bilər, amma hakimiyyət buna getməlidir. Və mən düşünürəm ki, nə baş verməlidir? Xalq nə etməlidir? Biz sosial şəbəkələrdə, televiziyada, radioda, saytlarda mütləq xalqa məlumat verməliyik və bildirməliyik onun o cibindən uğurlanan pullar hara gedir və kim tərəfindən xərclənir. Və hesab edirəm ki, biz bunları ifşa elədikcə xalq da qalxacaq. Artıq insanların itirəcəyi bir şey qalmır. Qiymətlərin qalxması ilə balasının gözünün içinə baxmayan valideyn, baxa bilməyən valideyn itirəcəyi hesab edirəm bir şey yoxdur. Və o çıxıb öz etirazını bildirəcək. Çox təşəkkürlər Mütəllim bəy. Mən düşünürəm ki, elə sonuncu cümləniz bugünkü verilişimizin ən möhtəşəm sonluğu olur ki, balasının üzünə baxa bilməyən, yəni bahalaşma ilə balasının üzünə baxa bilməyən insanın itirəcəyi bir şey yoxdur. Çox təşəkkür edirəm. Proqramımızın qonağı Ədalət Partiyasının sədr müavini Mütəllim Rəhimli idi. Mütəllim bəy ilə biz təxminən bir saatə yaxın bərabər olduq. İzləyicilərimizə təşəkkür edirik. Lütfən proqramımızı bəyənin, paylaşın və abunə olun ki, daha geniş auditoriyaya bu önəmli mesajlar çatdırılsın. Canlı yayımız burada nöqtələyirik. Sağ olun, sağlıqla qalın. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun.